Varlı valideynlər kasıb valideynlərdən fərqli olaraq öz övladlarına nələri öyrədirlər? Bu videoda Robert Kiyosaki və Sharon Lecter'in birgə yazdığı Varlı Ata və Kasıb Ata kitabına göz atacağıq. Mən Zahid Nadirov və biz başladık. Kitabda müəlliflər öz təcrübələrini bölüşür, qanunları pozmadan necə var dövlət qazanmağın mümkün prinsip və şərtlərini təhlil edirlər. Kitabdan çıxan başlıca nəticə budur ki, müasir dövrdə çox pul qazanmaq üçün çox işləməyə ehtiyac yoxdur. Sadəcə ağıllı olmaq, enerjini, biliyini, əlində olan vəsaiti düzgün paylaşdırmaq və ondan səmərəli istifadə etmək lazımdır. Dahi insanın yolu üzərində ən əhəmiyyətli maniyə, yersiz qorxu və inamsızlıqdır. Real həyatda adətən ağıllılar deyil, cəsarətlilər uğur kazanır. Problemin məndə olduğunu düşünəcəksənsə, məni dəyişməli olacaqsan. Problemin səndə olduğunu dərk etsən, özünü dəyişə, nələrsə öyrənə və müdrik ola bilərsən. İnsanların əksəriyyəti dünyada hər şeyin dəyişəcəyini gözləyir. Bircə özündən başqa. Dinləməyi bacarmaq, danışmağı bacarmaqdan daha vacibdir. Əgər belə olmasaydı, yəqin ki, iki qulağımız, bir ağzımız olmazdı. İnsanlar təhlil etməyə əvəzinə tənqid edər. Gələcəyiniz sabah nə etdiyinizdən asılı deyil, bugün nə etdiyinizdən asılıdır. Ərincəliyin ən geniş yayılmış formalarından biri, gərgin məşğulluğun arxasında gizlənmiş tənbəllikdir. Həyat çox vaxt səninlə danışmır. Həyat məktəbi, bir növ hər tərəfdən hiss etdiyin təkanlardır. Hər təkan həyatın bir sözüdür. Oyan, sənə nələrsə öyrətmək istəyirəm. Sahib olduğumuz ən güclü aktiv ağlımızdır. Yaxşı inkişaf etmiş ağıl demək olar ki, ani olaraq böyük sərvət yarada bilər. Qaliblər məğlubiyyətdən qorxmur. Uğursuzluq, uğura nail olmaq prosesinin ayrılmaz hissəsidir. Uğursuzluqdan qaçan insanlar uğurdan da qaçar. Bir çoxumuz yəqin ki, insan nə yeyirsə odur ifadəsini eşidib. Mən bu ifadəni dəyişirəm. Nəyi öyrənirsinizsə, ona da çevrilirsiniz. Böyük imkanlar göz ilə deyil, ağıl ilə görülər. Nə qədər pul qazana bildiyiniz vacib deyil, nə qədərini qoruyub saxlaya bildiyiniz vacibdir. Öz emosiyalarınızdan düşünmək üçün istifadə etməyi öyrənin. Əksini, yəni emosiyalar üzərində düşünməyi yox.